Salam kanalın için efirinde mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Prezident İlham Əliyevin rəhbərliyi altında işğaldan azad edilmiş ərazilərimizin dayanıqlı və keyfiyyətli elektrik enerjisi təchizatının yaxşılaşdırılması istiqamətində işlər davam etdirilir. Azərşıq Açıq Səhmdar Cəmiyyəti işğaldan azad edilmiş ərazilərin elektrik enerjisi ilə təchizatı istiqamətində işləri davam etdirir. Qurumdan verilən məlumata görə Cəbrayıl rayonundan sonra Şuşada da qurumun hesabına İşıq yanmağa başlayıb. Bunu Şuşa məscidinin işıqlandırılması ilə bağlı yayılmış kadrlardan da görmək mümkündür. Yaxın günlərdə digər ərazilərimizdə də Azərbaycan işığı yanacaq, deyə Azərşıqdan bildiriblər. Allahu Ekber, Allahu Ekber, la ilahe illallah. Şuşa məscidi, Allah şükür olsun ki, axır ki, dualar oxuyur, Allaha ibadət edir. Neçə illər idi bu məscid düşmən əsarətinin altında qalmışdı. Axır ki, azan verdi, Allaha şükür olsun. Allahu Ekber, Allahu Ekber, la ilahe illallah. 15-ci Rusiya sülh məramlı adlandırılan briqadasının hərbi bölmələrinin şəxsi heyətinin və zirehli maşınlarının olduğu daha 2 AN-124 və 18 ədəd İL-76 tipli hərbi nəqliyyat təyyarəsi İrəvan havalimanına inib. Bu barədə Rusiyanın Müdafiə Nazirliyi məlumat yayıb. Nazirlik bildirib ki, gün ərzində Rusiyanın hərbi təyyarələri ilə 58 avadanlıq zirehli personal daşıyıcı, yük maşınları, tankerlər, ekskavatorlar və digər maddi texniki avadanlıqlar Ermənistana gətirilib. Daha əvvəl Rusiya Federasiyasının Qarabağdakı sülhməramlı kontingentinin 1960 sayda odlu silahlı hərbi qulluqçudan 90 hərbi zirehli texnika, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət olacağı bildirilmişdi. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Füzuli rayonuna səfər edib. Ali Baş Komandan Füzuli sakinləri tərəfindən böyük coşqu ilə qarşılanıb. Sosial şəbəkələrdə yayımlanan kadrlarda görünür ki, İlham Əliyev maşından düşərək sakinləri salamlayıb. Həmin görüntüləri sizə təqdim edirik. Müdafiə Nazirliyinin Beynəlxalq Hərbi Əməkdaşlıq İdarəsinin rəisi general-mayor Hüseyn Mahmudov Hərbi İnformasiya Mərkəzində briefing keçirib. O, briefing zamanı Azərbaycan ordusunun Kəlbəcər rayonuna hərəkət etmək üçün tam hazır olduğunu bildirib. Stat. Azərbaycan ordusu günü bugün missiyasını yerinə yetirməyə hazırdır. Kəlbəcərə iki istiqamətdən hərəkət başlayacaq. Yol çox dardır. Proses ləngiyə bilər. Vəziyyəti diqqətlə izləyirik. Yaranmış vəziyyəti ictimaiyyətə çatdıracağıq. Erməni işğalçıları bizim ərazini tərk edərkən binaları, meşələri yandırır. Bununla da iç üzünü dünyaya göstərir. Biz bu proseslərə nəzarət və monitoring edirik, deyə o bildirib. Onun sözlərinə görə Azərbaycan ordusu Kəlbəcərə Göygöl və Daşkəsən istiqamətindən daxil olacaq. Ermənistanın baş naziri Nikol Paşinyan növbəti dəfə qəribə və gündəm olacaq açıqlamalar səsləndirib. Qarabağda itkin düşən bir neçə yüz əskərimiz var, deyən erməni siyasətçinin sözlərinə görə hələ ki bütün ölənlərin cəsədləri tapılmayıb. Nikol Paşinyan bildirib ki, Qarabağdakı məğlubiyyətə görə özünü günahkar hesab edir. O, ifadə edib ki, ölkə rəhbəri olaraq baş verənlərə görə məsuliyyət daşıyır və xalq qarşısında cavab verəcək. Stat, əlbəttə, mən başa düşürəm ki, yaranmış vəziyyətə görə əsas məsuliyyəti daşıyan mənəm. Statın sonu. Yeri gəlmişkən, Ermənistanda şiddətlənən xalq etirazlarından sonra Paşinyan noyabrın 16-sında keçirdiyi mətbuat konferansında istifa verməyəcəyini bildirib. Mənim gündəliyimdə yalnız bir məsələ var. Ölkədə sabitliyi təmin etmək. Başqa məsələlər gündəliyimdə yoxdur, deyə o söyləyib. Rusiya, Ermənistan və Azərbaycan arasında imzalanan sənədə gəldikdə isə Paşinyan söyləyib ki, bəndlərin dəyişdirilməsi hərbi vəziyyətin dəyişdirilməsinə səbəb olacaq. Bugün bu real deyil. Qeyd edək ki, noyabrın 10-da dövlət başçısı
başçısı İlham Əliyev, Rusiya prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyan arasında Qarabağda atəşkəsə dair üçtərəfli bəyanat imzalanıb. Bundan sonra Ermənistanda Nikol Paşinyanın istifası tələbi ilə etiraz aksiyaları başlayıb. Ermənistan Xarici İşlər Naziri Zöhrab Nasakyan vəzifəsindən istifa verib. Bu barədə məlumatı Sputnik Armeniya yayıb. Başnazir Nikol Paşinyan Nasakyanın istifa ərizəsini qəbul edib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.